Bəzi qüvvələrin Azərbaycana qarşı revanşist addımı, ermənipərəst mövqeyi davam edir. Biz belə qüvvələrə qarşı birləşməliyik. Xüsusilə də ictimai-siyasi işlərdə fəallıq göstərən xanımlar bu proseslərdə səy göstərməlidir. Bu sözləri Ailə, Qadın və Uşaq Problemləri üzrə Dövlət Komitəsinin sədri Bahar Muradova dedi. Komitə və Prezident Administrasiyasının siyasi partiyalar və qanunvericiliyi hakimiyyəti ilə əlaqələr şöbəsinin birgə təşkil etdiyi dövlətçiliyi qoruyan dəyərlər, demokratik ənənələr və milli birlik adlı video konfransda Azərbaycanda dövlətçilik ənənələrinin qələbənin qazanılmasındakı rolundan danışıldı. Müharibədə aktiv fəal döyüşlər getdiyi zamanda Ali Başkomandan meydanda öndə oldusa, müharibə bitdikdən sonra, döyüşlər dayandırıldıqdan sonra Mehriban xanım bu prosesə qoşuldu və Azərbaycan qadınlarını da müharibə sonrası post-müharibə dövrünün vəzifələrini yerinə yetirməyə ilhamlandırdı, ruhlandırdı. Biz beynəlxalq erməniçiliyə xidmət edən dairələrin, İslamofob dairələrin, Türk düşmənçiliyinə əldə rəhbər tutanların, Azərbaycanın bu çətin qonşuluqda, bu çətin regionda dirçəlişini qəbul etmək istəməyən dairələrin qarşısında yenə birgə dayanmalıyıq. Daxili siyasi çəkişmələrə gətirib çıxara bilən ziddiyyətlərdən əl götürməliyik, onlardan uzaq durmalıyıq. İqtisadi, sosial, mədəni sahənin inkişafını təmin edən layihələrdə yaxından iştirak etməliyik. Bildirildi ki, bu tədbirin 28 may Azərbaycan Xalq Cümhuriyyətinin 103 illiyi ərəfəsində təşkil olunması əhəmiyyət kəsb edir. Çünki ilk dəfədir ki, Cümhuriyyət günündə Azərbaycan öz qələbəsini qeyd edəcək. Yeni Azərbaycan Partiyasının sədr müavini, mərkəzi aparatının rəhbəri Tahir Budaqov demokratik dəyərlərin Azərbaycan üçün önəmli olduğunu diqqətə çatdırdı. Millət vəkilləri və siyasi partiya nümayəndələri sonda məruzə ilə çıxış etdilər.